Azerbaycanla Türkiye arasında diplomatik münasibetlerin yaratılmasının 30 illiği haklı olarak her iki ülkede alametler hadise kimi kıymetlendirilir. Türkiye'nin nüfuzlu siyasi ve diplomatik dairelerinin nümayendeleri ise iki kardeş ülke arasındaki alakaların daha da derinleşeceği kanaatindedirler. Bu fikir diplomatik münasibetlerin 30 illiği ile bağlı Ankara'da teşkil edilen tedbirde de vurgulandı. Türkiye Prezident Administrasiyasında kardeş ölkənin Azərbaycan, eləcə də Mərkəzi Asiya ölkələri, Ukrayna, Moldova, Gürcüstan və Belarusla diplomatik münasibətlər qurmasının 30-cu il dönümü ilə əlaqədar rəsmi qəbul təşkil edildi. Tədbirdə çıxış edən Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov, Azərbaycan və Türkiyənin dövlət başçıları İlham Əliyev və Rəcəb Tayyip Erdoğan arasındakı dostluq və qardaşlıq münasibətləri, iki ölkənin iştirakı ilə həyata keçirilən nəhəng layihələrin xalqlarımız arasındakı qardaşlıq münasibətlərini daha da möhkəmləndirdiyini bildirdi. Dost və qardaş ölkələrlə diplomatik ilişkilərimizin qurulmasının Türkiye Xarici Siyaset İdarəsinin başçısı Mövlud Çavuşoğlu da ölkəsinin Azərbaycanla münasibətlərinin nümunəvi səviyyədə olduğunu qeyd etdi. Nazir, Azərbaycanın Ukrayna böhranı ilə əlaqədar Avropanın enerji təminatında yaranmış problemlərin həllində mühüm rola malik olduğunu vurguladı. Avropalı dostlarımızın enerji krizindən daha az etkilenmesi için gayret gösteriyoruz. Bu konuda özellikle Azerbaycan'da çok önemli bir sorumluluk üstleniyor. 27 Haziran'da Bakü'de Türkiye, Azerbaycan, Kazakistan Dışişleri artı Ulaştırma Bakanları toplantısını da gerçekleştireceğiz. Tədbir iştirakçıları Şuşa bəyannaməsi ilə müttəfiqlik səviyyəsinə çatdırılan Azerbaycan-Türkiyə münasibətlərinin yeni inkişaf mərhələsinə qədəm qoyduğunu vurguladılar. Tabii Azerbaycan bizim kardeşimiz, canımız, ciğerimiz. Biz Türkiye'den Azerbaycan hiç ayırt etmedik bugüne kadar. Bundan sonra da etmeyeceğiz. Aslında yeni bir aşamanın başlayacağını görüyoruz. İlişkilerin her alanda daha derinleşeceğini ve daha güçlü bir şekilde somutlaşacağını görüyoruz. Bu tarihi bir dönem. Yani 30 yıl az değil ama önümüzde çok uzun işbirliği perspektifi var. Tədbir incəsənət ustalarının çıxışları ilə yekunlaşdı. Yalçın Tahiroğlu, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, Ankara. Azərbaycanla Bolqarıstan arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyi münasibətli tədbir keçirilib. Xarici İşlər Nazirinin müavini Xələf Xələfov iki ölkə arasında münasibətlərin və əməkdaşlığın bugünkü səviyyəsinin məmnunluq doğurduğunu ifadə edib. Müxtəlif sahələrdə, o cümlədən iqtisadi, energetika, informasiya, texnologiyaları, təhlükəsizlik, turizm, kənd təsərrüfatı, nəqliyyat sahələrindəki əməkdaşlıqdan danışılıb. Bolqarıstanın Azərbaycandakı səfiri Nikolay Yankov əlaqələrin 30 il ərzində dinamik inkişaf etdiyini qeyd edib. Və bildirib ki, iki ölkə arasında diplomatik münasibətlərin əsasının 1992-ci ildə qoyulmasına baxmayaraq, əlaqələrimizin tarixi daha qədimdir. Sonra diplomatik münasibətlərin 30 illiyinə həsr edilən sərgi ilə də tanışılıb. Azərbaycan, Bolqarıstan arasında humanitar əlaqələr zəngin olmuşdur, inkişaf etmişdir. Regionlar arası münasibətlər, qardaşlaşmış şəhərlər münasibətləri, deyək ki, Qabrava, Şəki, Tırnava, Sumqayıt, Gəncə və digər şəhərlərimizlə qardaşlaşmış əlaqələr yaradılmaqdadır və yaradılır. İqtisadi əlaqələrdə kənd təsərrüfatı, sənaye sahəsi, energetika sahəsi inkişaf etməkdədir. Turizm inkişaf etməkdədir. Təhsil sahəsində əlaqələrimiz yaxşıdır. In year 2015 was signed 2015-ci ildə ölkələrimiz arasında strateji tərəfdaşlıqla bağlı birgə bəyannamə imzalanıb. O vaxtdan əlaqələrimiz intensiv şəkildə genişlənir. Əməkdaşlığımızın ən mühüm sahəsi enerji sahəsidir. Bu il Bolqarıstan-Azərbaycandan Cənub Qaz Dəhlizi kəməri ilə 1 milyard kubmetr təbii qaz idxal edəcək. Azərbaycan şərqlə qərb arasında Çindən Avropaya da uzanan ticarət yolu üzərində əsas nəqliyyat ovçağıdır. Bu sahədə də əməkdaşlığın genişlənəcəyinə ümid edirik.